tələbə yoldaşlarım, oğlanlar və qızlar. Sizə xoş gəldin deyirəm. Arz edirəm Allahdan sizə həmişə çansan ola versin. İstənilən an, əgər bir balaca məlumat aldınız Heydərdən, o saat yenə yığışırım. Valideyn və müəllim, ikisi bizim tərbiyəçimizdir. Valideynlərin də qarşısında mən baş əyirəm. Müəllimlərin də, bax siz müəllimlərin qarşısında mən baş əyirəm. Mən sizin qədər müəllim işləməmişəm, ona görə o məsuliyyəti öz üzərimə götürə bilmirəm. Siz vətən üçün çoxlu oğul yetişdirmişsiniz, çoxlu qız yetişdirmişsiniz. Allah təala sizin ailənizi də, yetişdirdiyiniz uşaqları da çox xoşbəxt eləsin. Bir daha bildirirəm, xoş gəlmişsiniz. Can sağlığı arz edirəm və ürəyiniz istəyən vaxt görüşmək üçün möhkəm sağlığı arz edirəm. Sağ olun. Sağ olun.